Yanvarın ikisi Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun və dövlət sərhəd xidmətinin şəhid zabiti mayor Murad Məmmədovun doğum günüdür. Bununla əlaqədar Polad Həşimovun və Murad Məmmədovun xatirələri yad olunub. Onların əziz xatirəsi hörmət və ehtiramla anılıb. Şəhidlərimizin yaxınları, döyüş yoldaşları onlarla bağlı xatirələrini bölüşüblər. Mən millətimi onun məzarı üstündə görəndə öz millətimlə fəxr eləyirəm. Sağ olsun Azərbaycan xalqı, vətənsevərlərim, xalqım sağ olsun. Azərbaycanın igid oğlanları bugün əgər Poladı yaddan çıxartmayıblarsa, gəlib onun məzarı üstündə ziyarət eləyirlərsə, onun valideyninlə, onun qohum əqrəbəsindən görüşürlərsə, çox sağ olsun mən belə şeyləri görəndə xalqımla fəxr eləyirəm ki, yəqin ki, Polad unudulmayacaq. Mən bunu bilirəm ki, Polad unudulmayacaq. Mən bugün dünyadan getsəm də, xalqımı belə görəndə deyirəm, mən getsəm də kim əbədi yaşayır ki, hamı köçəcək bu dünyada. Xalqım Poladı yaşadacaq. Mən belə bir qardaşla qürur duyuram. Əbədiyyən 45 yaşında qaldı. Əbədiyyən belə gözəl qaldı, gənc qaldı. İnsanların xatirəsində milli qəhrəman, xalq qəhrəmanı kimi qaldı. Mən çox təşəkkür edirəm, xalqıma təşəkkür edirəm ki, onlar onu unutmurlar. Hər zaman yad eləyirlər, gözəl xatirələri ilə yad eləyirlər. O öz sevgisin, öz xidmətin elə çatdırıb ki, şəxsiyyətinə. Onu tanıyanlar, tanımayanlar bax, ona görə sevirlər. Xidmət dövründə həqiqətən öz tabiçiliyində olanlara, hamısına elə qayğı göstərib, elə xidmət aparıb ki, o sanki bir zabit yox, bir yoldaş idi hamı ilə. Yəni, həqiqətən hamı danışır, hamı onunla xidmət eləmək başqa bir hiss idi, başqa bir duyğu idi. Arzuları çox idi. Nail olmadı arzularına. Yaxşı mütəxəssis idi. Onunla bərabər öbürü silahdaşlardı həmçinin. Elə bu hər bir sənin, elə bu qoşun say seçmə zabitləri idi. Bütün şəhidlərimiz Allah rəhmət etsin. Xəyalə Cəfərova, Hümbət Məmmədov, Vüsal Vidadoğlu, Azərtac.